Bakıda rəqəmsal bankçılıq və təhlükəsizlik mövzusunda 1-ci MDB Beynəlxalq Bankçılıq Sərgi Konfransı keçirilir. Əsas müzakirə mövzusu bankların rəqəmsal transformasiyasının sürətləndirilməsi, həmçinin bank sferasında aktual problemlərin həllidir. Konfransda 20-dən artıq ölkənin 100-dən çox şirkəti Azərbaycanda rəqəmsal bankçılığın inkişafı ilə bağlı təkliflərini irəli sürüblər. Bildirilib ki, xarici şirkətlərin Azərbaycan bankları ilə əməkdaşlığa maraq göstərməsi ölkənin bank sektorunun inkişaf potensialının böyük olmasını göstərir. Konfrans çərçivəsində maliyyə texnoloji avadanlıqlarının, proqram təminatlarının, bank avtomatlaşdırma sistemlərinin sərgisi də baş tutub. Azərbaycan bazarına yeni daxil oluruq. Dünyanın 80-dən artıq ölkəsində uğurlu fəaliyyət göstəririk. Birazdan dünyanın yarısı bizim proqram təminatından istifadə edəcək. İki həftə öncə Azərbaycanda ilk görüşlərimiz oldu. Hər şeyi bəyəndik, böyük potensial görürük və imkan yarandığı halda böyük məmnuniyyətlə bu ölkədə işləyə bilərik.